Qubada rayon Ağsaqqallar Şurasının növbədən kənar konfransı keçirilib. Konfrans işinə başlamazdan öncə ümummilli lider Heydər Əliyevin heykəli önünə tərt səhlər düzülüb, əziz xatirəsi ehtiramla yad olunub. Azərbaycanımızın dövlət himninin səsləndirilməsi ilə işinə başlayan konfransda gündəlik təsdiq olunub. Rayon Ağsaqqallar Şurasının yeni tərkibi seçilib. Çıxış edənlər xüsusi vurğulayıblar ki, xalqımız tarix boyu ağsaqqallarına, ağbir çəhlərinə, ümumiyyətlə yaşlı nəslin nümayəndələrinə yüksək dəyər verib. Bu ənənə bizim xalqımıza xas olan ən gözəl xüsusiyyətlərdən biridir. Qədim dövrlərdən bugünə dək dövlət idarəçiliyində münaqişələrin həll olunmasında, sülhün bərqərar olunmasında ağsaqqalların rolu böyük olub. Qubalı ağsaqqallar və ağbirçəklər dövlət başçımız İlham Əliyevin həyata keçirdiyi məqsədyönlü siyasəti bəyənir və dəstəkləyir. Bugün Qubada həyata keçirilən sosial-iqtisadi tədbirlər, abadlıq, tikinti quruculuq işləri bütün Qubalılar kimi yaşlı nəslin nümayəndələrinin də ürəyincədir. Konfransın içində təkliflər əsasında Quba rayon Ağsaqqallar Şurasının və Şuranın yeni idarə heyətinin tərkibi hazırlanıb və səs verməklə təsdiq olunub. Rayon Ağsaqqallar Şurasına sədr isə Kənd Təsərrüfatı Naziri yanında Məsləhət Şurasının üzvü Respublika Heyvandarlar Assosiasiyasının sədri Tərəqqi medallı İldırım Məmmədov seçilib. Ağsaqqallarımız sağ olsun ki, yekdili ilə məni Şuranın sədri seçdilər. Mən bu böyük çiynimə böyük yük qoydular. Bu məsuliyyətli işdir. Rayon Ağsaqqallarının sədri olmaq sadəcə bir vəzifə deyil, bu məsuliyyətli mənəvi bir vəzifədir. İnsanların öz mənəviyyatlarının, yəni qiymətləndirə bilən bir insanı sahib məni seçiblərsə, bu mənim üçün böyük bir ağır yükdür. Mən bu yükü səmimi və ürəkdən aparmağa hazıram. Konfransda çıxış edən Quba rayon üzrə hakimiyyətinin başçısı Ziyəddin Əliyev rayon Ağsaqqallar Şurasının yeni sədrinə və idarə heyətinin yeni tərkibdə üzvlərinə gələcək fəaliyyətlərində uğurlar arzulayıb. Rayon Ağsaqqallar Şurasının konfransı çox düzgün qərar qəbul elədi ki, idarə heyətini dediyim kimi çox şəxsiyyətli, özünə hörmət edən insanlardan şura üzvlərini seçdilər və onların içərisində də çox sevindiriz ki, bütün respublikamızı da tanınan ən vacib ulu özlərin şəxsən tanıdığı İldırım müəllimi, hörmətli İldırım müəllimi sədr seçici və mən hər yerində ayrı-ayrıqda inanıram ki, biz əl-ələ veririk, hələ bundan sonra doğma qubamız üçün çox şeylər edəcəyik. Ölkəmizdə o cümlədən də Qubada əldə olunan nailiyyətlərdə yaşlı nəslin nümayəndələrinin fəaliyyətini yüksək qiymətləndirən icra başçısı rayonun sosial-iqtisadi yol infrastruktur, tikinti quruculuq istiqamətində gələcəkdə nəzərdə tutulan tədbirlər barədə ətraflı məlumat verib. Ümidvar olduğunu bildirib ki, Ağsaqqallar Şurası Qubanın daha da inkişafı naminə digər təşkilat və ictimai birliklərlə birgə səmərəli işlərini davam etdirəcək.